Latin Amerikasının məşhur narkotik gruplarından birinə rəhbərlik edən Cute Chavi ləqəbli Cesar Ortiz Paraguaydakı yüksək rejimli həbsxanadan qaçıb. Ortiz ölkənin paytaxtı Asunsondakı məşhur Tacumbu Milli Həbsxanasından qadın paltarı geyinərək azadlığa çıxmağı bacarıb. Çox keçməyib ki, narkobaron həbsxanadan bir neçə küçə aralıda yaxalanıb. Paraguay səlahiyyətliləri Ortizin həbsxanadan qaçma görüntüsünü paylaşıb. Görüntülərdə onun ətək və kofta ilə yanaşı, dırnaqlarına ağ dırnaq boyası sürdüyü, saxta kirpiklər və parik taxdığı, üzünə isə makyaj etdiyi əks olunub. Ortiz tutulduqdan sonra Asunsondan 32 mil məsafədə yerləşən Embosçada Milli Həbsxanasına aparılıb. Polis Ortizin qaçmasına kömək etdiyi iddia edilən daha 3 nəfəri də həbs edib.